Deməli, 61-də A olan, deyir uzunluğu A olan parça 4 bərabər hissəyə bölünmüşdür. Müəyyən bir parça götürürəm. Parçanın ümumi uzunluğuna A deyirəm. Kənarda yazdım. Deyir 4 bərabər hissəyə bölünüb. 1, 2, 3 və 4. İndi deyir ki, birinci və dördüncü hissələrin orta nöqtələri arasındakı məsafəni tap. Əgər ümumi uzunluq A-dırsa, mən onu 4 bərabər hissəyə bölürəmsə, deməli hər bir tərəfə düşür 4də 1 A. Yazıram. Bu da 4də 1 A-dır. Bu da 4də 1 A-dır. Bu da 4də 1 A-dır və sonuncusu da 4də 1 A-dır. 4 bərabər hissəyə bölmüşəm. İndi ardında deyir ki, birinci və dördüncü hissələrin. Birinci hissə, dördüncü hissə. Bunların orta nöqtələri arasındakı məsafəni. Baxın, bu qara məsafəni deyir hesab. Orta nöqtə deyəndə ümumiyyətlə nə başa düşürük? Məsələn, vermişəm qələm, deyirəm ki, qələm 10 santimetrdir. Bunun orta nöqtəsinə qədər olan məsafəsi nə olacaq? 5. Yəni yarıya bölmüş olacağıq. 4də 1-in orta nöqtəsini tapanda nə olur? 4də 1-i bölürük 2-yə, yarıya bölürük. 2-yə bölmək də nə deməkdir? 2də 1-ə vurmaq deməkdir. Olur 8də 1. Yazıram burada 8də 1 A, burada 8də 1 A. Bu oldu birinci parçanın orta nöqtəsi arasındakı məsafə. İndi dördüncü parçanı yazıram. Burada edir 8də 1 A, burada edir 8də 1 A. Və salam. Bir qara sahəyə baxıram. Qara sahədə məndən tələb olunur 8də 1 A, üstəgəl 4də 1 A, üstəgəl 4də 1 A, üstəgəl 8də 1 A. Və salam. Bunu hesablayacağım. Deməli, burada 8də 1-ləri toplayaram, eləyəcək bunlar da 4də 1. Çünki 8də 1 üstəgəl 8də 1 eləyəcək 8də 2. 8də 2-ni də ixtisar aparanda yerdə qalacaq 4də 1. Və 8də 1-ləri silib, onların yerinə bir dənə 4də 1 yazıram. 4də 1 A. 4də 1 A üstəgəl 4də 1 A üstəgəl 4də 1 A bərabərdir 4də 3 A-ya. Və salam, oldu bu şəkildə. Gəl baxıram variantlara bizə hansı şəkildə verib? Hə, elə bu şəkildə də verib. Yəni, bir də onluq kəsrə çevirməyib. Cavab oldu 4də 3 A. Aydın oldu? Tamam.